Müğənni olmayacaq, atəşfəşanlıq olmayacaq, şiddi, duzsuz zarafatlar, qafiyəsiz şeirlər, hamısı bir verilişdə. İnşallah. Kefim çox gözəldir, kefimin gözəl olmaq. Həyatda nə istəyirsən onu yaşa, öz anını, öz həyatını yaşa. Bugün kudriyaj tortu bişiririk. Köhnə tortu. Çox zəhərlənməli. Necə də mehriban danışırıq. Ay bala, qoy bunu bura. Bu səni belə, hə uşaq. Sən yeməklə razılaşmasın. Allah razılaşsın, düz deyirsiniz. Ona görə sən oynayırsan, nəşin elə elədir? Elə indi... Ayırbədə. Azərbaycan yeni ilin ən mübarək. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura, Kristalik Skab Yuyan Maye, West Mətbəx və Məişət Avadanlıqları. 2023-cü ilin ilk günündə bayramımız mübarək olsun. Həmrəyli günümüz mübarək olsun. Otaylı, butaylı Azərbaycanın, həmrəy Azərbaycanın. Biz şükür Allaha artıq qalib xalq kimi növbəti ilimizi qeyd edirik. Bu ildə düşərli olsun, problemlərdən, dərddən, bəladan uzaq olaq. Eyma xanım, bəli. Sizə yaxın olaq. Necəsiz, Eyma xanım? Təşəkkür edirəm. Bayramınız mübarək olsun. Sən necəsən? Sizə bayram öpüşü. Hə. Təbrik edirəm, bayramınız mübarək. Təşəkkür edirəm, mən də səni təbrik edirəm. Bugünkü dizayn, stil çox möhtəşəm. Bəli, mən istədim. Yeni ili çox gözəl, pozitiv halda qarşılayam. Yuh, püçüm tutu qar qız. Saçsız da qardı da. Sağ olsun, gəlin bacımız qəşə ideya edirdi. Çox çətin dizayn. Abatoqumu büyün zərri elədi. Və mən istəyirəm ki, bizim də, bizim tamaşaçıların da bütün 23-cü ili belə gözəl, parlaq, işıqlı. 2023-də? 2023. Mən nə dedim? 23-dürüz. Bağışda, iki rəqəmi yedim də, üzürlü sayda, indi yaşıma keçdə, indi nə yaşım var? 1928 yaş. Əziz mənim süfrəmin tamaşaçıları, mənim əzizlərim, dəyərli izləyicilərim, tamaşaçılarımız, Azərbaycan xalqı, bəylər, xanımlar, bəbəşlər, qızlar, oğlanlar, sizin yeniliyiniz mübarək olsun. Başqa bir şey qalmadı, hamısını deyirsiniz. Dedim, bu işlər başa düşmür hələ, deyil mi? Uzaq başa desəm ki, qadasını alaram, görəsin ki, reaksiya verib de. Yeni ilinizi mübarək olsun. Mən sizin yeni ilinizi təbrik edirəm. Sizə can sağlığı arzu edirəm. Sizə bol-bol ruzu bərəkət arzu edirəm. Və sizin hər kəsin ürəyinizdə, qəlbinizdə nə arzunuz varsa, hamısı yerinə yetsin. Allah tutduğunuzu altın etsin. Amin. Və dostlar, bayram günü düşündük ki, bütün həmkarlarımız, veriliş heyəti, televiziyacılar verilişə müğənnilər çağırır. Mən isə çağırmadım. Niyə çağırmadım? Dedim ki, siz paytaxt salatı kimi bayramda müğənnidən bezmisiniz. Siz müğənni istəmirsiniz. Biz sizə müğənnidən də üstün bir şey təqdim edəcəyik. Tort resepti. Dostlar, bayramdır, izləyirsiniz bizi. Bişirin, ay xanımlar, bayram günlərində çayla içmək üçün tort. Bu tortun adı nə olsun? Bu tortun adı kudriyajdır. Olsun kudriyaj. Yanında yeniyək qulyaj. Qulyaj olsun gələn dəfə. Bugün olsun ancaq kudriyaj, yəni qıvrıcı kudriyaj. Aş da olar yanında. Kudriyaj. Kudriyaj tortu. Kudriyaj. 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 Kud? Yəni ki, kudriyavi də, qıvrıcıq. Kudriyavi. Fərid, qıvrıcıq tortu. Qıvrıcıq tortu. Hə. Tortu. Dostlar, bugün kudriyaj tortu bişiririk. Eyma xanımın klasik resəplərindəndir. Bəli. Və dostlar, mən Eyma xanıma bildirdim, belə bir tort yemişəm. Bunun adı nədir? Dedi, adı lazım deyil, baş hərfi K. Yəni, bu tortdur və... Bu tortu bugün bişirəcəyik sizin üçün. Bayram günündə düşündük ki, tortdan gözəl nə ola bilər? Çünki bayrama qədər biz əvvəllər bayram gününün aş filan asırdıq. Onu bayramdan əvvəl asmaq lazımdır. Biz də elə elədik. Bayramdan əvvəl sizə maraqlı bayram resepləri təqdim etdik. Amma bayram günü sizə fərqli tort resepti təqdim edirik. Müğənni olmayacaq. Atəşfəşanlıq olmayacaq. Müğənni özümüz. Mən özüm oxuyacağım. Özüm oynayacağım. İndi papağım var, o da taxacağım. İndi biraz şiddə eləyəcəm. Hamısı olacaq. Şiddi, duzsuz zarafatlar, fərqli mayxanalar, qafiyəsiz şeirlər. Hamısı bir verilişdə. Və sonda da dardlı tort. İnşallah. Və
Şaxta babaya ait bir şeir hazırlamışam. Aha. Geçen il bilirsiniz ki, mən Laplandiyaya getmişdim bayramda. Bayramı Finlandiyada qeyd elədim. Şimal qütbünə, Şaxta babanın evinə getmişdim. Ötən ilki bayramın fərqli olmuşdu və ona görə mən ən gözəl yeni ilimi keçən il qeyd etdim babanın yanında. Əsil Şaxta babaya arzularımı demişdim. Şükür Allaha arzularıma çatdım. O bölgəyə kimin imkanı varsa bayramda biraz çox bahalı bir istirahət növüdür. Biz veriliş çəkməyə getmişdik. İnşallah kismet olsun Emma xanım, bir dəfə gedərik. Allah Şaxta babanın yanına. Çox soğuq idi. 30 dərəcə, 40 dərəcə soyuqluğu var idi. Və nağıllar aləmini necə deyərdim, sözdə deyirik, həmin anı yaşamışdım. Və həmin vaxt Şaxta babaya mən orada bildirdim ki, Finlandiyada. Ay baba, mən gələnin sənə şeir yazacağım. Baba da dedi ki, problem yoxdur, yaz. İndi mən yazdığım şeiri sizə təqdim etmək istəyirəm. Baba, baba, can baba. Şirin, mehriban baba. Bir ildə harda idin? Dedin, Rovaniyə miydim? Mənə deyir ki, ay Fərid, bişirdiyin yeməklərdən mənim üçün gətir burada əridim. Deyir mənə, ay Fərid, gətir mənə o yeməklərdən ərid. Danışıram ağzıma gələni. Ötən il bizim sevimli müğənnimiz Niyam Salami həqiqətən bayram günü demişdim ki, demişdim Niyam, sən ayaqqabın qalıb burada. Ona yolka bəzəyəcəm və onu elədim. Bizim bir layihəmiz vardı, Niyam orada aparıcı idi və ayaqqabısını onundan getdi burada. Bir ildə zəng eləyib gəlib götürəcəm, dedim götürmür. Yəni, dedim Niyam, sən ayaqqabını, yəni mən onsuz giyinən deyiləm, mənə uyğun deyil. Yalnız yeni ildə dekor kimi istifadə eləyə bilərik. Baxın, ayaqqabı Niyam Salaminin ayaqqabısı. Şaxta baba oturub üstündə. Buradan bayram günü Niyam sənə səslənirəm. İndi özün olsan əli olardı, mahnı oxuyardın. Niyamın ayaqqabısı burada. Şaxta baba da oturub üstündə. Niyam, gəl ayaqqabını götür. Bir ildir buradadır. Və buradan demək istəyirəm ki, tort bişirmək lazımdır. Bu şiddiklər bitməlidir. Nə olub ayım axanım? Niyamın ayaqqabısı qalıb, yol bəzək verir yolkaya. Sən səhvəri bura qoymuşsun. Niyə? Bir dənə xonça düzəldərdin. Başı qarışıqdır da, restoran işinə məşğuldur. Və davam edir, tortumuz Emma xanım nə lazımdır və necə tortdur? Biskvit tortdur mu, yoxsa? Deməli, tort biskvit tortudur. Ağ-qara biskvit olacaq. Tort köhnə tortdur. Bəli, və çox zəhərlənməli. Qədimi tortdur. Hə, başa düşdüm, elə bilim. Nə tər zəhərənəcək ki, hazır tort var burada zəhərənə. Mən düşməni vizəm bə. Mən özüm öz çörəyimi bahis ola bilmərəm. Atam, başıma dönüm sənin. Deməli, biz nə inirik? Bizim tortumuz üçün 2 biskvit hazırlanacaq. İşin bir balaca axsaq tərəfi odur ki, bu biskvit soyub kəsilməlidir. Biz hamısını isti-isti, yəni veriliş vaxtında eləyirik. Bir balaca həqiqətən mən xudmani zövq almıram, amma yəni dadlı olmağına dadlıdır. Bugün çalışacaq ki, yenə də yaxşı olsun, sizə fikir olsun və mən həmişə vurguladığım kimi verilişdən nə aydın olmasa, yəni inşallah bunlar mənim YouTube kanalımda da olacaqlar, inşallah. Amma hələlik siz İş Medianın YouTube kanalına baxın. Mən biskviti hazırlamamışdan qabaq. Artıq biz sobanı yandırmışıq ki, soba çox isti olsun. Bəli, bəli. Sobamızın dərəcəsi olacaq 160, Fərid, onu 160 elə, 160 elə. Elədim də, nə? Hə, sən? Arada mən sənə arxayın olurum. Ay xanım, 160, valla bayram günüdür. Təşəkkür edirəm, xanım deyən dili və quzu gəzərəm. Çox sağ olun, xanım. Çox xoş oldu mənə. Və mən deməli, əvvəl qabı hazırlayıram. Bugünkü tort olacaq 27 dairə. Niyə? Mən bugün 6 yumurtanın biskvitini eləyirəm. Həm bişmə zamanı bir az çox uzun tutmasın. Yəni, biz çatdırmalıyıq onu. Və mən qabımı hazır eləyim əvvəl. Həmişə olduğu kimi Emma xanım ilk olaraq qabı hazırlayır. Bəli. Ən vacib budur. Yəni, biskvit artıq hazır olandan sonra buna vaxt getməməlidir.
biskvitin xəmiri xoşlanmır gözləməyə. Və mən babını bunu belə eləyirəm. Artıq bizi izləyən tamaşaçılar bu məqamları artıq bilirlər. Yəni, biskvitin xüsusiyyəti yapışmaqdır. Hamı bilir kim ki hazırlayır. Və bunun öhdəsindən çox yaxşı gələn nədir? Sırf falqa. Burada yağlı kağız da ola bilər. Yenə sizə necə rahatdır? Mən bu cür eləyirəm. Və bu üsulu mənə çox istədiyim, hörmət elədiyim xanım örgədib, Gülnar xanım. Mən ona buradan təşəkkür eləyirəm. Və baxın, görün, mən qoydum belə tavanın içinə. Bəli. Tava nə tavasıdır? Yəni, pizza tavasıdır. Bəli. Belə daha rahatdır. Və mənə zəhmət olmasa, mətbəx yağdan ver, belə xudmani. Buyurun, Əmxan. Bizə iki mikser lazım olacaq, Fərid. Yəni, iki mikser eyni vaxtda. İki mikser eyni vaxtda. Mən deməli, sizə bir korjun ərzaqlarını deyim və mən sizə deyim ki, mən niyə elə eləyirəm. Deməli, bu mikserdə yumurtanın ağları çalınacaq. Bu mikserdə isə mən yumurtanın sarısını açacağım, şəkərin o yarı bir hissəsi ilə və bura mən axırda qaynar su tökəcəm. Obri mikser anı, Əmi xanım. Obri mikser. Mikser haradasan? Bu deyə? Hə, verin. Kimdə ki, evdə belə mikser yoxdur, yenə də problem deyil. Siz nə inirsiniz? Siz əvvəl yumurtanın ağını çalırsınız, hazır eləyirsiniz. Başlayırıq, dostlar. Bir cədəqə, sən tələsmə. Artıq qür hara qoydu. Nə fərqi var? Hə, indi başlayırıq, Əmmə xanım, yumurtalara. Neçə yumurta lazımdır bizə? Bizə lazımdır 6 yumurtanın ağı. Sarını biz mən bura eləyəcəm. Ağı bura. Fərid, olar sən o taxtacuğun üstündə oturasan? Yox, nə danışırsan? Və yumurtanı sindiranda nəzarət edin ki, yumurtanın ağına, yumurtanın sarısı düşməsin. Mən indi baxın, görün, yumurta sindirmişik, 6 yumurta sindirmişik. Yaxşı oldu, balaca, bir də rəngin. Sən neyinə dön? Allah haqqı üçün. Və niyə elə durmuşsan? Sən nəsə elə dön? Valla, heç nəmək. Bayram günü deyəmə xanım, bəş sinə. Deməli, mən yumurtanın ağını bura boşaldıram. Bizə eləyəcəyik. Mən görürəm ki, bizə. Yəni, əvvəlki klasik. Əvvəlki klasik. Sadəcə olaraq, sadəcə olaraq. Bir də, bir də qədə yanda. Hay, sən... Bayram deyəm. Səni verənə şükür. Dəyəs deməyin. Evdə deyərsiniz. Nəyi deyərim evdə? Mənə tənqid eləyərsiniz. Bayramdır da. Mən səni tənqid eləmirəm də, imkan deyil. Nə eləyim, əlavə edin. Qoy bu axıra qədər sözünüzü deyək. Sözünüzü deyin, yaxşı. Elə bir eləməmişəm, buyurun. Yaxşı, bıraq. Bu eləyirdim də, nə var? Yox, yox, bıraq. Bu, vanildir. Vanil. Yumurtan sarısına vanil vururuq. Şəkərin bir hissəsin, əlavə eləyirəm bıraq. Bizəyə şəkər əlavə. Bizə hazırdır, düşmür, baxın. Zəhmət olmasa, yarım stakan qaynar su ver mənə. Hətta yumurtanın sarıları da artdı. Bir xörək qaşığı götür. Bəli. Üç xoriyə qaşığı bıraq. Nə? Qaynar sudan. Xoriyə qaşığı dolu.
Və bizim qarışımımız hazır. Həqiqətən ağardı. Mən deməli, bizim bu qarışımı Fərid əlavə eləyirəm. Fərq edirsiniz. Hələ bir yerdə eləyərdik də bu qədər əziyyət niyə çəkdik? İndi nəticəsini görəcəksən. Bu bizim xanımlarımıza. Mən bir dəfə biz hansı tortu bişirdik? Mən klassik biskvitin. Baxın görün əziz xanımlar. Yalnız yumurtadan şəkər. Yandırdı onu. Belə bax əlavə eləyin sonra. Yox. Sən onu yandır. Hə. Və yavaş-yavaş. Məndə burada 180 qram un var. Əliyirsiniz. Bəli, mütləq. Tez-tez eləməyin, elə xarab eləyəcəksə. Azaltdım. Sonra mən millətin cayandı. Buna baxın. Bir çay qaşığı kabartma. Bir əzə. Qaşıqlar balacadır. Ağ xəmirimiz hazırdır. Bəli. Və biz necə yoxluyuruq ki, hazırdır ya yox? Necə? Deməli, əziz tamaşaçılar, belə edirsiniz, xət çıxırsa, deməli, hazırdır. Belə xət çıxırsa, hazırdır. Və bizim qabımız, bayaqdan yağladığımız, düzəltdiyimiz faliqalı qab buradadır və unu əlavə edir, Emma xanım. Un, kabartma, hissə-hissə. Vanil olmur. Vanili yumurtanın sarısını atmadı. Hə, atdı sən. Bir istiqamətdə... İndi bununla yenə mikserlə qarışdıracaq, yoxsa... Yox, bu da əlimlə qarışdırıram. Bir istiqamətdə, yəni ki, bu şərt idi ki, xəmirin köpü yatmasın. Hədə, yəni xəmir yaxşı qalxsın. Yəni bu indi köpü düzdür və məsəl üçün çox bərk qarışdıranda ya... Fısı yatır, bəli və biskvit yaxşı, yəni ki, ehtimal var ki, bir problem yaratsın. Baxın, görün, yəni necə kütlərini çalmışam. Buna baxın, çox havalı, gözəl. Biz bunu belə çəkək bura. Uşaqda babanın qabları. Biz bu briqabı bura qoyaq ki, tamaşaçılar görsünlər. Və əlavə eləyək. Bir dəfə də dibindən kontrolünü eləyim. Baxın, görün necə qəşək havalıdır. Və bu artıq gəlir bura. Və dostlar, prosesimiz qaldığı yerdən davam eləyir. Yəni, mənim səhifəmdə mən görsətmişəm. Həyva xanımın İnstagramında var, 2020-ci ilin aprelin 4-də pişirir. 8 yumurtanın... Həyva xanım, yeniləmək lazımdır, mən sizə məsləhət görərdim. YouTube-da eləyin. Eləyirəm də, yavaş-yavaş eləyirəm də. Eləyin, eləyin. Çünki Həyva xanıma, mən 2020-ci il çox aşağı düşüb Həyva xanım. Ya onları, bilmirəm, qaldırmaq olur yuxarı yenidən. Məndə ümumiyyətlə YouTube-da o yoxdur. Instagramda. Instagramda mən təzəliyirəm də, bax YouTube-a çəkildikcə. Yenidən paylaşırsın. Yenidən paylaşırım köhnələri də. Çünki Həyva xanımın dəyərli reseptləri var, 2 il, 3 il əvvəl eləyib. Onları mən sizə tövsiyə edirəm ki, YouTube-da bu tortu bişirin. Çünki elə insanlar var ki, verilişə baxır və YouTube-da verilişi izləyir, uzun gəlir ona, tam resepti götürə bilmir. Amma siz YouTube-da hazırlayanda girirlər birbaşa tort. İnanın, YouTube-a tort yazanda Emma xanım çıxır. Həqi? Tort yazırsa siz çıxır. Belə, baxın görün. Ford yazanda da mən çıxıram. Yaxşıdır da, ikimiz də məşhur onda YouTube-da. Və mən fikrimi, belə eləyirik biz, bizə nə lazımdır ki, orta çox köpüş qalmasın və biz buna aparırıq. Peçə, xeyirsin, zəhmət olmasa qapını aç yenə. Birinci gündür, birinci gündür, dəymə, saçımın da işin yoxdur. Qapını aç yenə, oy səni belə, hə uşaq. Buyurun, buyurun. Oy səni belə, hə. Baxın, görün, peçi mən açdım. İstini bıraxıram. Məxan, feyn qətlim, cəldim səsinizi. Deməli, bugün biskvitimiz 6 yumurtanındır. Mənim zənnimcə 50 dəqiqə o hazır olmalıdır. Birinci 30-35 dəqiqəni
biskvit bişirəndə peçə yaxın getmirsiniz. Bir dənə həqiqət deyirəm. Allaha and olsun burada çıxdı. Arada eləyəcəm. Düzəldim. Arada eləyəcəm. İnsanlıq mənim yaxşı niyyətim. Sənə qurban olaram, insanlığımı da quzu kəsərəm. Nə pis başa düşürsün? Verilişdə. Olmaz. Yaxşı. Arada. Yaxşı. Sizə baş sponsorunuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm elə mətbəx verilişimizdə. Final Mətbəx Yağı ilə uzun illərdə əməkdaşlıq edirik və bizim mətbəximizdə bişən yeməklər Final Mətbəx Yağı ilədir. Final Mətbəx Yağı elə bir yağdır ki, marketə gedib müxtəlif növ yağ çeşidləri almağa gərək yoxdur. Bir Final Mətbəx Yağı bunların hamısını özündə birləşdirir. Həm şirniyyatlar, həm yeməklər. Elə səhər yeməyində də Final Mətbəx yağından istifadə edə bilərsiniz. Yeni 450 qramlıq qablaşdırma da mövcuddur. Final Mətbəx yağı. Ürəklə bişir, ürəklə ye. Sizə bir nömrə deyəcəm, 928. Bunu qeyd edin, çünki bu Vestin nömrəsidir. Vest mətbəx və məişət avadanlıqlarını sizə təqdim edən bir şirkətdir. Uzun illərdir bazardadır və uzun illərdir biz onlarla əməkdaşlıq edirik. Qazan tava dəstimiz, blenderimiz, ət çəkənimiz, mətbəximizdə nə varsa hamısı Vestdəndir. Fərqi yoxdur. Neftçala, Bakı, Şəki, Azərbaycanın hər yerinə çatdırılma var. Üstəlik sərfəli kredit şərtləri var. Keyfiyyətli ət çəkən blender, qazan tava dəsti və növləri çoxdur. Keyfiyyətlidir və məsləhətdir. Təşəkkürlər Vest, təşəkkürlər keyfiyyət. Dostlar, təşəkkürüm var bu şam ağzına görə Edman qardaşadır. Edman qardaş Sədərəydə müxtəlif dekor mağazaları işlədir. Siz də müraciət edə bilərsiniz. Fərqli şam ağzları, dekorları oradan əldə edə bilərsiniz. Sədərəy Ticarət Mərkəzi 11-ci sıra 42-ci mağaza. Nə istəsəz orada tapa biləcəksiniz. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar: Aura, Kristalex qab yuyan maye, West Mətbəx və Məişət Avadanlıqları. Bizim operatorumuz Orxan da, yəni Şaxta baba görünüşündədir. Orxan, sizi təşəkkür edirəm belə geyindiyiniz üçün. Görürsüz. Şən operatorlar, şən kulinar aparıcı, şən. Və mən istəyirəm xatırlayım ki, biz bu gün nə hazırlayırıq? Biz bu gün kudraş tortu hazırlayırıq. Ağ-qara biskvit lazımdır bizə. Deməli, 6 yumurtanı ağı sarıdan ayırdıq Fəridlə. Yumurtanın ağı başqa qabda çalınırdı. Yumurtanın sarısı başqa qabda çalınırdı. Və nəzərə alınan şəkər miqdarı, yəni bir hissəni biz deməli, sarıya əlavə elədik. Biz bunu niyə elədik? Onu da mən açıqlama verim sizə. Yumurtanın sarısı yumurtanın ağından bir balaca ağırdır. Və biz o cürünə ikisini bir yerdə çalmaqla biz biskvitin daha da gözəl, tez başa gəldiyini yəni ki, əldə edirik. Bugünkü hazırlanan tort 27 darədir. Mənim səhifəmdə 8 yumurtanın tortu 28 darədədir. Və mən sizə bir şey deyim. Əgər siz istəyirsiniz ki, sizin biskvitiniz hündür olsun, o demək deyil ki, siz 6 yumurtanı 28 dairədə olan çəmbərdə bişirməlisiniz. 8 yumurtanın tortu, biskviti ən azı 26 dairə olmalıdır. Mən isə bugün 6 yumurtanın biskvitin eləyirəm 27 dairədə ki, həm bölmə rahat olsun, ona görə ki, biskvitlər çatdırmır soymağa. Mən keçən səfər gecə-gündüz tortunda da onu gördüm. Burada hər bir tort rahatlıqla hazırlanır. Biraz biskvitlə burada problemdir. Ya mən gərək evdə Allahı o biskvitləri hazırlayıb, bişirim, gətirim bura. Onun pulunu bu uşaqdan götürüb. Yazın uşaq, hər nə atırır mənə dəyir. Hə. Həqiqətən də, yəni ki, mən biskvitin hazırlama prosesini sizə görsədə, bu hamıya maraqlıdır. Biskvit çox bir balaca qəliz sualdır. Mən sizin başınızı ağrıtmayım və mən neyirəm? Mən keçirəm klambir kremimin horrasın hazırlamağını. Deməli, mənə lazımdır 2 stakan şəkər. Yəni, proses eynidir, sadəcə kakao olacaq burada. Yəni, eyni prosesdir. Atam, kakao da öyle, bu hələ kremdir. Hə, krem, mən biraz indi çatdım. Eybi yoxdur. Qaranı eləmirik hələ. Yox, yox. Yəni, kremi eləyirsiniz. Kremi, horranı bişirim ki, soysun. İkinci korcumuz, biskvitimiz bişəndə, ağ biskvit soyana qədər mən də kremimi çalım. Niyə bugün 2 stəkan götürürəm ki, bizdə biskvit 4 korcdan ibarətdir. 4 lay, qıraq, üstüki çatsın. 2 stəkan şəkər, 2 stəkan süt.
Mən çayı dəmlədim dostlar. Çox gözəl. Qaldı tort. İndi tortu da Emma xanım bişirir yavaş-yavaş. 2 stakan şəkər, 2 stakan süd, 2 paçka vanil, 2 xoriyə qaşığı un, 2 yox, 4 xoriyə qaşığı, hə. 4 xoriyə qaşığı un. Əziz tamaşaçılar, yaxşı olar ki, biskvitləri, yəni sabah tort yığılacaq, biskvit axşamdan bişsin. Düzdür, çox vaxtı məsləhət görürlər ki, streçliyim, soyulucuya qoyun, nə bilim, yox, mən elə eləmirəm. Bir gün əvvəldən. Bir gün əvvəldən, niyə? Orada yəni ki, undur, yumurtadır. O təmiz soyanın sonra elə bilərsin ki, hamısı biri-birin tutur. Bu bir, sual verərsiniz ki, Elmirə xanım. Biskvit torta niyə qabartma əlavə eləyirsiniz? Sığortadır. Bəli. Ona görə ki, ola bilər ki, bizim unumuz, şəxsən bugün bizim unumuz biskvitin unu deyil. Bəli, ucuz undur. İndirimliyi də aldım. Elə heç unu da işlətmirəm, başqa undur. Hə, gələn səfər mən biskviti işlətdiyim unu alacaq. Bir də bu cəndiyə. Sizin də dizayninız qəşəngdə həyəm. Sağ olsun, gəlin bacı. Mənə kömək elədi. Şaxta baba və qar qız. Mənə bugün çox fərqli görsənmək istədim. İndi kimsə deyəcək ki, utanmır, iki arvatlı gör başına nə taxıb, amma bugün mənim kefim... Mən də deyəcəklə, o qədər kişidir başına taxdığına. Mən bugün kefim çox gözəldir, kefimin gözəl olmağı sizsiz... Həyatda nə istəyirsən onu yaşa, öz anını, öz həyatını yaşa. Baxma qonşu nə deyər, qohum nə deyər, yaşa həyatını, yaşa ürəyim, yaşa həyatını, yaşa ürəyim. Emma xanım, yəni sağlamlığından nə olsa bu, mən qorxacaq. Yəni bilin ki, bu uşaq eləyibdir. Hada insulinimdə problem var. Qəfil qışqırma, xəbərdar elə sonra qışqır. Əsə xəbərdarın bəzən qışqıracaq. Allah amansan, ben mənim sözüm yoxdur. Dərsə gedən bir... Fərid mənə horanı bişirməyə kömək eləyir, mən neynirəm. Hər şey külə axırda damlanır, axırda təhqir olunur, tənqid olunur. İraq olsun. Bayram günü şaxta baba, bir sən nələr demişəm səndən? Mənə başa düşdü sən dilivi. Azərbaycanlıdır bəyəm, Şaxta Baba. O Şaxta Baba uşaqlar hansı dildə yazırsa, belə bir şey yaradıblar ki, məktubu Azərbaycandan da göndərənlər var. Orada Şaxta Babanın postkursusu var axı. Uşaqlar öz dillərində yazır. Rəvayətə görə Şaxta Baba hər dildə bilir. Yəni, itin dilini bilir. Mənim əzizlərim, deməli, mən unu əlavə eləyirəm bura. Və əyən birinci korucuda biz 180 qram un əlavə eləmişdiksə, burada 150 qramdır, 30 qram kakaodur. Yəni biz birinci yeni qoşulan tamaşaçılar ola bilər, kudyaş tortu hazırlayırıq. Birinci korucumuz, yəni birinci xəmirimiz bişir orada, ağ rəngdə olan. Digər xəmiri isə indi hazırlayır Emma xanım. Mən isə xəmirin, kremin horrasını qarışdırıram. Bayramda düşündük ki, yemək yemisiniz, şirniyyat sizə lazımdır bayram günlərində. Baxın, bu formada sizə tort təqdim edirik. Yarım paçka kabartma. Paytaxt salatın digər yeməkləri isə yeməkxana proqramında sizin üçün hazırladıq biz. Emma xanım, yaxşıdır, yoxsa dəz deyənim. O qaynamalıdır, ver, mən eləyəm. Yox, eləyirəm, siz düşürüz gündür. O bişməlidir. Yox, mən onu eləyim, sən zəhmət olmasa o qışonkanı açqına, xayiş eləyirəm. Qatılaşdırılmış süd, 23-də elədir. Fərid, qışonka. Emə xanım, dolça bürcüsüz. Bəli. Onu açmam, ərlədirəm. Dolça bu deməkdir, su səhəng, hə? Hə, odun üstünə su tökürəm. Bu da dolça gedirdi, onu da. Olar, sənin dilində. Müasir dolça. Həri. Siz qədim o dolçalar olur, köhnə qədimdə onlardan mis. Dəli. Necə də mehriban danışırıq. 5 dəqiqə sonra.
Bu tortta krem şalot da istifadə eləmiyorlar. Nə şalot da? Krem şalot. Krem şalottan hoşum gəlmir. Orada bir de orada bir əmma var. Ona karamelli krem olmur əmma xanı. Karamelli kremin içində əlavə eləmiyorlar ya da ki tortun üstünə. Krem şalotta mütləq konyak olmalıdır. Aha, bilirsiniz. Bizdeki indi müəyyən səbəblərə görə, yəni ki krem şalotun dadı, ləzzəti. Orada yəni konyakın olmağı o deməkdir ki, orada yəni içki var, onu içib hallanacaqsınız. Elə bir şey yoxdur. Çox iradın bildirir. Ona görə, yəni orada problem yoxdur, əslində eləmək olar. Sadəcə bizə uyğun deyil. Yəni biz içkini təbliğ eləmək istəmirik verilişdə. Amma problem deyil yəni onun evə. Mən şəxsən, məsəl üçün, nağıl tortu var ha, onun özündə də krem plambirin istifadə eləyər. Yox. Hara? Bura. Bura eləyəcəksin, amma indi yox hələ. Baxın, görün, qatılaşır və mənə lazımdır ki, bu kütlə qaynasın, deyən hələ. Gözü, bu ucuz şey hazır, ucuz krem hesab olunur. Niyə görə xərci çox deyil. Ucuz, amma gör necə dadlıdır. Anam həmişə, yəni evdə ekonom olanda, bəzi o ayın əl aşağı olanda belə kremlər görünür. Bunu biz söndürdük. İndi onu təmiz əlavə elə. Mən də şu an vaxt anamın yanında o qədər hər şey bilirəm. Yazıq anam, gör nələr çəkib sənin əlinə. Da sən uşaq vaxtı... Zapşas satırdın, ne bileyim. Kimdir zapşasın mı? Ya alma meyve uğruyurdun. Sen ne kadar unikal uşağı olursan. Valla öyle şey değil. Konşunun həyatına girmişim. Hayır uşağı eləyib. Bir uğruqdur da o. Valla uğruq sayılır. O başka adamın həyatındaki meyvədir. Ne o konşunun uşağı da qalib bizim həyata girişdi. Bərabərə şükür. Zapşas ne satmış ha? Yo, demirsən antena düzeldirdin. Her şey eləmişim. Bir de zapşasdır da öyle o da. Mən həyatda, Emma xanım, bu 2023-cü ildir həyatda nəyəsə nail olmuşam. Nə eləmişəmsə çətinliklə, əziyyətlə, günün bu günü də heç nə asan deyil. Allah əziyyəti bir hədər eləməsin. Allah yəni əziyyət çəkən insanın hər zaman bəhrəsini verir və əziyyət olan yerdə deyir, insan bəzən heyfislənir, mən də heç vaxt o heyfislənmə olmayıb. Az da qalmışam, yol pulum da olmayıb, amma ümidli olmuşam. Ümidini insan itirmədirsə, yəni 2023-cü il yeni başlayır. Bir insanın işində problem varsa, kimsə heyfislənirsə, ay Allah, əziyyət çəkirəm, ay Allah, alınmır, eləmir. Yəni, heç vaxt elə deməyin, Allah heç vaxt heç bir əziyyəti yerdə qoymur. Zaman keçsə də, biraz səndən başqaları daha tez nailiyyəti əldə eləyə bilər, hansısa bir yolla, tapışla, nə ilə. Amma əziyyətin olan şey gec olur, təbii yəni olur. Amma keyfiyyəti çox yaxşı olur və uzun müddət davam edir. Televiziyasaların dönəmi 10-15 il olur. Yəni, mən 10-15 il ərzində nə elədim, ümumi bir kollektiv. Ondan sonra varam, mən heç kimə lazım olmayacam. Yəni, nəyə lazım olmayacam? Yəni, vaxtı keçir, yeni nəsil gəlir, artıq estafeti yenilərə ötürməliyik. Mən 15 ildən sonra kimə lazımam? Həyat yoldaşı var, oğlu var. Ailəmə lazımam da. Yəni, indi nə elətimsə işimdə ən intibah dövrüdür. 15 il mən sonra yaşasam, mənə lazım olacaq. Lazım, amma indi sizin nə qədər əsəbləşdirə bilirəm, indi əsəbləşdirəm. 15 il sonra sizə heç nə eləyəməyəcəm, axı? Həndə qoca qəftər olsun. İraq olsun. Və davam edir, dostlar. Bizim kremimiz hazırdır və orada qəqələ vəziyyət necədir. Mən istəyirəm ki, açma. Bir dənə açmaqla heç bayramdır. Açma. Bayrama da qurban olum, sənə də, Novruza da. Zəhmət olmasa, bax gör, Orxan görsət. Yəni, tamaşaçılar görsünlər ki, yəni hələ 20 dəqiqə keçibdir. Birinci 30-35 dəqiqəni sobanı açmayın. Əks halda sizin biskvitiniz enerji. Orada 150 dərəcə, sobada 150 dərəcə, alt-üst, konveksiyasız. Və buradan xahiş edirəm, zəhmət olmasa, konveksiya rejimi ki var. Google-a yazırsınız ki, konveksiya rejimi nədir? Elə yazmıyor, pər, ventilyator. Konveksiya rejimi nədir? Google-da pər yazılmayıb. Pərdir, və oraya sizə qəşə, Azərbaycan dilində izah edirlər ki, konveksiya nədir?
Emma xanım, bu necə şişdi, necə şişdi? Maşallah, maşallah. Maşallah, həqiqətən afərin. Baxın, görün, əziz tamaşaçılar. Qupqurudur. Deməli, mən bunu... Qoyuruq soymağa. Oy. Soyanda çıxadarsınız da, Emma xanım. Yox, bir dəqiqə deyən, gör, nə inirəm də. Emi ne inəmişdisə, yumurtanı sarısından ayırdı, sarını ayrı qarışdırdı, ağı ayrı qarışdırdı. Daha sonra qarışılmış sarıya və ağa şəkər əlavə elədi və sarı ağardıqdan sonra ağ bizəyə əlavə elədi sarını və hələ də qarışır. Burada isə kakaonun unu və kabartmanı ələdi və ələnmiş kakaonun kabartmanı birazdan əlavə eləyəcək bu qarışıma və onu qoyacaq sobaya və bişəcək. Bizim kremimiz də horrası hazırdır. Qalıb ki, yağa əlavə eləmək. Düzdür, deyim hamısı? Hamısını düzdürün. Sadəcə olaraq, əziz tamaşaçılar, unu əlavə eləyəndə bir şey yadından çıxıb deməyə. Burada 30 gram nişasta da var. Üzürüz sayın. Bəli, bəli. Çox xahiş eləyirəm. Nişasta var. Nişasta yadımızdan çıxıb birinci korcada nişasta əlavə eləyərsiniz. Biz eləmişik. Amma deməyib bayağı, Emma xanım. Və altına baxın, biz bunu deyirdik. Baxın, yağ vuranda görün nə gözəl görüntü olur. Yəni elə bir zavod malıdır. Və Emma xanım, baxın. Super. Mən deyərdim ki, standart, düzlüyü də yerində, həmişə peçimiz əyri olurdu, Emma xanım düzəltdi. Düzlüyü, bu özü bir tortdur, yəni obrusu da qələcək olacaq, olacaq tort. Biz bunu iki yerə böləcəyik. Arasına krem. Və biri onu da vurgulayaq, əziz tamaşaçılarımıza. Bu altı yumurtanın biskvitidir deyənə, ona görə hündürlüyü bu qədərdir. Yəni, bəyəq mən verilişin əvvəlində... 8 eləsiz daha hündür olur. 8 olanda daha da hündür olur. Bu bizə kifayətdir. Bu qoyuruq soyumağa bıraq. Mənim həqiqətən burada nə qədər tort pişiyim. İlk dəfədir ki, bu hündürlüyündə, yəni burada mən keks görürəm. Emma xanım qızıl əllərin bayrama o görə xoda salıb. Bəli, bəli. Və biz yenə yoxluyuruz. Baxırıq, xət qalırsa, mən özüm bişirə bilərəm artıq. Yəni bu qədər rahat başa salır bu insan. Baxın, görün, hətta qaşıqda qalır. Bu insan qızıldır. Qızıldan qiymətlidir. Yaxşı da. Qar qız olaraq bugün xüsusi bir şirniyyat hazırlayır. Bax, görürsünüz ki, baxın, yol qalır, bax, zolub qalır. Yəni ki, sən belə elə, yol. Mən ona əlavə. Sən bunu əlavə elə, daha yaxşı olar. Əziz tamaşaçılar, biskvit düz bir saat bişdi. Yavaş-yavaş, bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Baxın, bunun köpü yatmalı deyil, bayaq da dedi Emma xanım. Yeni qoşulan tamaşaçılar olar. Deməli, biz nə inirik? Altı yumurtanı, sarını ağdan ayırdıq. Düzdür, bir stakan bizim şəkərimiz var. Biz şəkərin bir hissəsin, yumurtanın sarısın ağardırıq, vanil, yumurtanın sarısı və şəkər. Elə ki, başlayır ağarmağa, qaynar, qaynar ha, 3 xorey qaşığı qaynar su əlavə eləyirik yumurta sarının üstünə və bir az da çalırıq, özünüz görəcəksiniz ki, hazırdır. Dostlar, bir onu deyim ki, indi biz bunu qoyacaq, sobaya bişəcək və bizim orada horramız var, yəni kremimiz, yeni qoşulan tamaşaçılara bildirək. Həmin krem hazırdır demək olar, sadəcə yağ əlavə eləyib qarışdıracaq. Bəli, yağı da niyə belə doğradım? Ona görə doğradınız ki, yağ isti otaq temperaturunda olmalıdır və biz mikserdə onu qarışdıran zaman bizə mane olmalı deyil. Allah haqqı, sən tort ustası işləyə bilərsən. Bəli, və tortda gözəllik nədir? Sadəlik. Onun üstünə ana şəkili, nə maşın şəkili, nə kabinətdə oturan kişi şəkili lazım deyil, yəni figurlar lazım deyil. Tort olsun, yanında gözəl insanlar olsun, gözəl məclis olsun. Emanın indi ikinci keksi hazır olsun. Yəni, mən xəmiri tökdüyücə fikir verin, xəmirin köpünə tər üstündədir. Xəmir sizə az görsənə bilər, bu təbiidir. Az deyil, az deyil, o az deyil. 6 yumurtanın... Burada əsas məqamdır, xanımlar, siz bişirirsiniz, keksi yapışdırırsınız altın və o qalır yarısı hələ o şeydə, falqada. Baxın, bir də belə bax. Baxın, və getdi sobaya. Sobamız 180 dərəcədə, 170 dərəcədə konveksiyasız. Qoy bura, 150 dərəcədə. Ay, bala, qoy bunu bura. Yaxıram mən bir yandan, mən də özümü usta kimi aparıram.
Sizə baş sponsorunuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm elə mətbəx verilişimizdə. Final Mətbəx Yağı ilə uzun illərdə əməkdaşlıq edirik və bizim mətbəximizdə bişən yeməklər Final Mətbəx Yağı ilədir. Final Mətbəx Yağı elə bir yağdır ki, marketə gedib müxtəlif növ yağ çeşidləri almağa gərək yoxdur. Bir Final Mətbəx Yağı bunların hamısını özündə birləşdirir. Həm şirniyyatlar, həm yeməklər. Elə səhər yeməyində də Final Mətbəx Yağından istifadə edə bilərsiniz. Yeni 450 qramlıq qablaşdırma da mövcuddur. Final Mətbəx Yağı. Ürəklə bişir, ürəklə ye. Sizə sponsorumuz Aura haqqında danışmaq istəyirəm. Xanımların, bəylərin ümumilikdə ailəmizin ən yaxın köməkçisidir. Baxın, Auranın kağız dəsmalı. Mətbəxdə yardımcımız. Daha sonra bu formada qutu salfetlər. Tətbiq sahəsi çoxdur. Bu formada rəngli salfetlər, qonağınız gəlib ziyafətlər var. Bu salfetlərdən istifadə edə bilərsiniz. Və antibakterial nəm salfetlər. Aura sadəcə kağız deyil. Onu deyim ki, həqiqətən sadəcə kağız deyil. Baxın, üç qatlıdır, suyu rahatlıqla hop durur. İndi test eləyəcəyik. Baxın, suyu əlavə edirəm bura. Və heç nə qalmadı. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura, Kristalex Qab Yuyan Maye, West Mətbəx və Məişət Avadanlıqları. Davam edirik qaldığımız yerdən. Vaxtımız azdır deyə ney nədir? Elmirə xanım bunu ortadan böldü. Bu korcu və için çıxartdı. Biraz korc lazım idi, çünki üstünə səpməyə. Daha sonra kremi hazırladı. Krem üçün də ney nədir? Hazır, bayaq horra hazırlamışdı. Onun içinə yağ əlavə elətdi və mikserdə qarışdırdı. Yəni bu qədər sadə. Və nəhayət bizim tünd rəngli korcumuz, qarabalamız hazırdır. Emma xanım çıxardır onu da. Onu da biraz qoyacaq soyumağa. Bəli. Soyuqdan sonra biz nə edəcəyik? Tortumuzu yığacağıq. Onun içində indi eşəcəyik. Bəli. Söz, bəli. Bəh bəh, Emma xanım. Ayca. Super ya. Çox sağ ol. Super günləriniz olsun. Gör indi biz izləyicilərimizi nə qədər istəyirik ki? Bayram günüdür dostlar. İzləyirsiniz bizi. Amma bu verilişin çəkilişi 7-ci saatdır ki, davam edir. Biz geri addım atmırıq. Deyirik ki, bu tortu bişirməliyik. Və araların bu formada yapışmağının qarşısını almaq üçün ancaq 6 yapışma edəm. Və yenə yoxlayıram, baxın görün, artıq tutub özünü. Bax, süngərdir. Bəlkə bu reklamda götürür, şey deyir, bu süngəri qoyur yerinə tortunu. Oğruyuram, hə, gözünüzü. Olduqca mühtəşəm kakaon iyi gəlir burada. Və indi tərsinə Emma xanım çevirəcək. Və beləliklə həmin o möhtəşəm yağı vurmaq budur. Kərə yağı çəkmək, bax budur. Və baxın görün, mən yavaşcana çıxardıram bunu. Əla. Baxın ya, bu özü bir tortdur. Necə standartlığa bax. Avropa standartlarına cavab verən. Bir şey deyim Emma xanım, gəl həmin biz fasilədə bu soyana qədər bir fragmenti izləyək. Keçən ilə mən Finlandiyaya getmişdim, Şaxta babanın yanına. 5 dəqiqəli izləyək, o vaxta qədər də bu soyusun. İnanın dostlar, əllərim donub, səsi yandıra bilmirik. Ay Allah, bir də Səməd sən Allah qurban onun köməyələ. Parmağım işləməyir. Dostlar, həqiqətən çox dəhşətli kipri qaş. Səməd, necədir təsiratlara? Belə soğuk gözləm verdim, Allah. Ay Allah. Əllərim inan Allaha fəaliyyətini itirib, çox... Belə olduğunu gözləmirdim. Çox gəzən bilər! Səmin!
dünya ölkələrinin bayrağı var, hətta bizim Azərbaycanın da. Azərbaycan bayrağı ən möhtəbər, ən gözəl yerdədir, çünki Azərbaycan həmişə yüksəklərdədir. Azərbaycan, bizim hətta kitab da var. Bu məktubların hamısı Bakıdan gəlib. Sadıqlı Gülara, Nikita Donova, Mamedova Samira, Abbas Xəlil, Orucov El Emil, Qədirli Çingiz, Zahid Xəlilov küçəsi 59-dan yaşayır. Sonra Müşviq, Paşayev Nizami, Zöhrə Baba Fidan. Azərbaycanlı uşaqların sizə məktubun gətirmişi Şaxta baba. He brought the letters from Azerbaijan children. Qoyuruq bura. Qoy bura. Bütün məktubları bura yığırıq. This is my daughter's letters. They asking you. Dəniz və Safiyənin məktublarıdır. Şaxta baba, sən dilləri başa düşürsən? Yəni biz Azərbaycanca deyirik, Azərbaycanca deyirik. Çoxsunu başa düşürəm, amma son il yarımda məlum səbəblər üzündən gələn qonaqların sayı o qədər də çox deyil. Ona görə də əksər dilləri təəssüf ki, unutmuşam. Oxuya bilərəm, Azərbaycanca sizə oxuyum məktubu. Şaxta baba salam. Baba, mənim rəsmə marağım var. Bunun üçün səndən rəngli boya plastilin istəyirəm. Daha sonra, Şaxta baba, mənim üçün maşın al. Bunu valiyyə yazıb 6 yaş. Sonra... Salam Şaxta baba, sən necə də gözəl, şirin babasan. Qardaşım səni hər il gözləyir. Tez gəl və mənim hədiyələrimi gətir. Mən bütün Azərbaycan xalqına gözəl yeni il arzulayıram. Bayramı xoş keçirəsiniz. Bütün arzularınıza çatasınız. Siz ildə bir ay işləyirsiniz, yoxsa ilin bütün günü işləyirsiniz? Mən bütün ili buradayam. Bütün dünyadan qonaqlar gəlir. Siz də gəlin. Bu marallarla çıxırsan yola, yoxsa husky itləri ilə çıxırsan? Mənim əsas nəqliyyat vasitəm əlbəttə ki, marallardır. What do usually children adətən uşaqlar səndən nə istəyirlər? Bu uşaqların hardan gəlməsindən asılıdır. Əsasən bütün ailə üzvlərinə can sağlığı istəyirlər. Xüsusən nənə və babalarına, qohumlarına, rifah, firavanlıq arzulayırlar. Nisbətən balacalar oyuncaq istəyirlər. Gəlincik, maşın. Çox sağ ol, Şaxta baba. Qəbul etdin bizi. Hələ buradasınız da. Vaxtınızı Laplandiyada xoş və mənalı keçirməyi arzulayıram. Çoxlu qar yaxsın və bundan zövq alın. Bir dənə xahiş edilmişəm ki, Azərbaycan. Yeni ilin mübarək. Azərbaycan yeni ilin mübarək. Sağ ol, ay baba. Tortu yığmağa başlayırıq, yəni tortda bəzəyimiz yalnız bu qırıntılar olacaq. İlk növbədə bura bir damızı vururuq, həmşək kimi yapışmasın. Onun üçün lazımdır. Daha sonra birinci ağı qoyuruq. Sonra arasına krem. Və növbəti qaranı əlavə edir Emma xanım. Qaraya baxırıq, görüntü çox əla və bu tortun digər tortlardan fərqi odur ki, bu tortumuz çox standart bişib. Emma xanım, bilmirəm, getdi bu sobayla nə danışdı, nə inədi? Soba dedi ki, mən bugün standartlara uyğun bir
xəmir hazırlayacağam. Rüşvət verdim, rüşvət. Bəli, bəli. Və növbəti dəfə kremi yenə əlavə edir. Əgər sizin zövqünüz arasına badam, fıstıq və digər quru meyvələrdən istəyirsə, içinə əlavə edə bilərsiniz. Amma olmamalı. Amma əsil reseptdə olmalı deyil. Və davam edir proses və proses davam edir. Emma xanım hər tərəfə eyni qaydada əlavə edir. Və biraz da böyrlərindən götürür. Götürürəm. Yanlarının götürüsü üstü qalsın. Və bu tortun xüsusiyyəti odur ki, elə hündür olmalıdır. Bəli, hündür. Həqiqətən siz əgər istəyirsinizsə, övladınız sizə desin ki, ana, mənim üçün iki mərtəbə tort bişir, əsl övlad alladacı tortdur. Yəni, deyirsiniz ki, balam çox hündürdür, amma çox hündürdür, yəni burada xəmirin kütləsi çox deyil. O qədər qarışır, o qədər bizə halını alır ki, xəmir şişir, süngər halını alır. Bayram günüdür, elə evdə hər şey də var. Başa düşdünüz dostlar. Bişirin bu tortdan, axşama onsuz hamı bir-birinin evinə gedir. Başqa şirniyyat lazımdır. Bişirin bu tortdan ayın biri, qeyd eləyin, yiyin, için, kef eləyin. Məndən bu qədər. Veriliş davam edin, amma danışmağa sözüm yoxdur. Artıq gəlir keçsən başqa-başqa söhbətlərə. Amma verilişlə bağlı danışacaqlarım bu qədər. Olar mən xatırlayım resepti, prosesi. Bəli, xatırladım Emma xanım. Deməli, bugün biz, bu tort 12 yumurtanın tortudur. 27 dairə. Və bu tort, biraz belə deyim, bu tortun fasonu, hündürlüyü, bax, bu olmalıdır. Əsil, sadə, klasik, kudriyaj tortudur. Mən birinci dəfə həyatımda kudriyaj tortunu yemişəm mənim 17 yaşım olanda. Həqiqdirsən. Qurana and olsun. Və onda çox gözəl bir, yəni biz onda belə şeylər bilmirdik, ay profesionaldır. 17-də, 718-də pişirdiniz, yoxsa neçinci ildə pişirmişsiniz? Gec pişirdim. Və o xanım özü də, yəni sonra da artıq bu tortu hazırlayırdı, pişirirdi. Və orada bizim indi bugünkü tortdan fərqi nə idi? Orada krem quşunxı ilə yağdı. Əvvəllər tort var, bilsin nətərdir. Həqiqə ad gün və tort. Bir-birinə bağlı bir şeylərdir. Yəni, hər zaman onun tapılan bir şey deyildir. Dükanda çox vaxt satılmırdı, rayonlarda heç yox idi, şəhərdə ola bilər. Və tort, ad günündə o tortu insan bir həsrətlə gözləyirdi ki, ana bişirəcək, xala bişirəcək, ana iki gün əvvəldən, bir gün əvvəldən bişirir. İndi tort yeməyə nə var ki? Əlin cibində, ağlın başında. Və bizim tortumuz qədim tortdu deyə, Elma xanımın 17 yaşında bişib deyə, o yaşa uyğun bizim rejissorumuz... 17 yaşımda yemişəm. Daha da köhnədir. Yəni, 1717-ci ilin tortudur, 18-ci əsrin tortudur. İnqilabda olmamışım. Yəni, rejissorumuz buna uyğun bir mahnı ver, oynayaq, gəlib təb. Ver təbi. Sən təbin bəyəm gəlməyən vaxtı olur ki... Hanı o qaşıq, hanı? Hanı? Hanı o qaşıq? Ona görə sən oynuyorsan, nə üçün elə elədin? Nə olub, hamısını atın öz üstündə. Of, nə döyərəm səni. Və yəni, bayram günüdür. Hər evinə çörək pulum bir cür aparır bayramda. Yəni, bizim işimiz də budur. Heç nə. Mənim bugünkü çörək pulum oldu buna baxda. Oğlum, buradan sənə səslənir. Can, oğlum. Gələcəkdə bu videolara baxanda bil ki, atan səni hansı əziyyətlərlə saxlayıb. Xəcalət çəkmə yanı. Yəni, işdir. Fərid, mən sənə daha sözüm yoxdur. Sizə
Sizə baş sponsorunuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm elə mətbəx verilişimizdə. Final Mətbəx Yağı ilə uzun illərdə əməkdaşlıq edirik və bizim mətbəximizdə bişən yeməklər Final Mətbəx Yağı ilədir. Final Mətbəx Yağı elə bir yağdır ki, marketə gedib müxtəlif növ yağ çeşidləri almağa gərək yoxdur. Bir Final Mətbəx Yağı bunların hamısını özündə birləşdirir. Həm şirniyyatlar, həm yeməklər. Elə səhər yeməyində də Final Mətbəx Yağından istifadə edə bilərsiniz. Yeni 450 qramlıq qablaşdırma da mövcuddur. Final Mətbəx Yağı. Ürəklə bişir, ürəklə ye. Azərbaycanda ilk dəfə olaraq oksikarbon texnologiyası ilə istehsal olunmuş Kristalex qabuyan mayını təqdim edirik. Növləri çoxdur. Limonlu növü, greyfurtlu növü və ilk dəfə olaraq qabuyan mayələr arasında üzümlü növü mövcuddur. Qab yuyarkən başqa vasitələrə ehtiyac yoxdur. Kristalex varsa, sizin işiniz çox rahat olacaq. İndi mən özüm də burada qab yuyacağam və Kristalex-in necə yağ çözdüyünü sizə göstərəcəm. Kristalex, parlaq performansı siz də sınayın. Dostlar, təşəkkürüm var bu Şam ağazına görə Edman qardaşadır. Edman qardaş Sədərəydə müxtəlif dekor mağazaları işlədir. Siz də müraciət edə bilərsiniz. Fərqli Şam ağazları, dekorları oradan əldə edə bilərsiniz. Sədərəy Ticarət Mərkəzi 11-ci sıra 42-ci mağaza. Nə istəsəz orada tapa biləcəksiniz. Və beləliklə, hekayəmiz belə bitdi. Tortumuz hazır. Birazdan dadacaq. Bayramımız mübarək olsun. Elə ən pis günümüz belə keçsin. Neçə-neçə illərə uğur gətirsin bu ilimiz. Tutduğunuz bütün arzular reallaşsın. Emma xanım, sizin də, mənim də. Və amin. Bütün heyətin, bütün tamaşaçıların. Mən buradan heyətimizi təbrik edirəm. Hamını, yəni ki... Heydəri, Orxanı, Turalı, Xatirə xanımı, səni Fərid, səni mən bir başqa cür təbrik edirəm. Mən arzu edirəm ki, yaxşı mənada. Sən, yaxşı mənada, mən zarafat eləmirəm, mən çox ciddi deyirəm. Mən arzu edirəm ki, sənin həyatında, qabağında hansı məqsəd qoyursansa, hamısına nail olasan. Mən də sizə elə... Yüngül, Hasant, yəni ki, necə ki... Mənə 10 il bundan əvvəl desəydilər ki, mən 4 saatin ərzində kudrəş tortu yığacam, mən həyatımda inana bilməzdim. Mən həmişə uzun prosesinə yanaşmışam buna. Qarşı, həyatda hər şey mümkündür. Əziz tamaşaçılar, eyni şeyi mən sizə də arzu edirəm. Biraz güldü, danışdı, elədi və inanız mənə ki, həyatda gülüb danışmaq lazımdır. Daimi gəmgin olmuyor. Qəm insanın ürəyin yiyir, qəm insanın ruhun yiyir. Və mən sizə, sizin ailə üzlərinizə, bəylər, xanımlar, mən sizə cansağlıq arzu edirəm ki, sizin evlatlarınız sizə baxıb sevinsinlər. Və Fərin, ətrafımızda ki, bütün subayların bu il toy olsun. Amin. Bütün subaylara toy arzu edirəm. Amin. İnşallah toyunuza gələk. Subayımız çoxdur. Bəli. Qızınızı da inşallah toyuna gələk bu il. Allah qoysa. Mənim nə qədər var? Dostum Bünyamin, Məmməd Ağa, Ədalət, Orxan, Tural, nə bilim, ətraf doludur. Hamıya toy arzu edirəm. Hələ bu il şadlıqlar ilə olsun. Amin. Və həmrəyli günümüz idi, həm də 31 dekabr. Bütün otaylı, butaylı azərbaycanlıların bayramı mübarək olsun. Sağ olun. Sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura, Kristalex Qab Yuyan Maye, West Mətbəx və Məişət Avadanlıqları.